Bismillahirrahmanirrahim. Elhamdülillah. Esselatu vesselamu ala abdihi və rasulihi Muhammedin və ala alihi və sahbihi ecmaîn. Salamlayıram hər birinizi Allahın salamı ilə. Sonra Allah razı olsun bu gözəl iftar süfrəsinə görə. Allah qəbul eləsin. Allah Teala etdiyiniz ibadətlər, tutduğunuz oruclar, qıldığınız namazlar hamısını sizdən qəbul eləsin. Həmçinin bizdən də. Təbii ki, biz əzəmətli bir günlər yaşayırıq, əzəmətli bir gecələr keçirdirik. Allah Teala bu gecələri, bu günləri öz kəlamında, öz kitabında yer ayırıb. Allah Teala buyurur ki, illərin sayı Allah qatında 12 dənədir. Ondan 4 dənəsi haram aydır. Allah Teala hər ay barədə danışmır. Amma Ramazan ayı barədə danışır. Ramazan ayını Quran-ı Kərimdə adını çəkir. Deyib, Şəhru Ramazan, Ramazan ayı. Və həmçinin o ay barədə başqa surələrdə nazil edib, danışıb onun barəsində. Peyğəmbər sallallahu aleyhi və səlləm ağız dolusu danışıb bu aydan və bu ay xüsusi hazırlaşılıb, bu ay xüsusi əməl olunub, bu ayın gəlişini gözləyiblər, bu ayın gedişinə üzülüblər. Yəni bu ay kiçik bir məsələ deyil, böyük bir məsələdir. Özündə bütün xeyirləri cəm etmiş bir aydır. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazan ayı gələndə həmişə cəmaatı təbrik edərdi. Deyərdi ki, üzərimizə gözəl bir ay gəlir, mübarək bir ay gəlir. Bu ayı qiyməti üçün, bu ayın dəyəri üçün Peyğəmbər sallallahu aleyhi və səlləm deyərdi ki, sizə xoş bir ay gəlir, artıq xəbər verərdi onlara. Və bu aya hazırlaşardı bundan qabaqki aydan. Aydındır, oruç tutardı Şaban ayında. Ramazana hazırlaşmaq üçün. Çünki Ramazan elə bir aydır ki, başqa aylardan seçilir, hazırlıq istəyir Ramazan. Məsələn, görürsən, başqa aylara elə belə keçirsən. Amma Ramazana yox. Salihlər 6 ay dua elədi ki, Allahım Ramazana çatdır. Nə qədər hazırlaşma var gör. Ramazan bitər də 6 ay dua edirlər ki, Allahım qəbul elə. Böyük məsələdir. Ramazan kiçik bir məsələ deyil. Ramazan sanki mövsümdür. Mövsüm yəni tacirin ən yaxşı pul qazandığı dövrə deyirlər. Mövsüm gələndə tacir öz malını artırır, bazara çıxardır. Başqa aylarda o qədər qazanmır. Çünki mövsümdür. Ramazan da müsəlmanın mövsümüdür. Əməllərini təqdim edir Allah Teala'ya. Quran oxumağa başlayır, başqa aylar kimi yox. Daha çox. Zikr edir Allah'ı başqa aylar kimi yox. Daha çox. Dua edir Allah Teala'ya daha çox, başqa aylar kimi yox. Gecə namazı qılır bir ay dayanmadan. Başqa aylarda inşallah ümid edirik ki, qardaşlarımız edirlər, amma az da eləyən. Ki, hər gün 11 rükət, hər gün duası ilə filan Ramazan ayında olur. Bu ayın əzəmətindən və bərəkətindən xəbər verir. Başqa ayda eləyə bilməyəcəkləri bu ay rahatlıqla eləyirsən. Görsənir ki, Allah Teala bu ayı öz qatında mübarək eləyib və şeytanlar bağlanır, doğrudan bağlanır. Cənnətin qapıları açılır, rəhmət qapıları açılır. Hamısını hiss edir. Ramazan çıxan kimi hiss olunur ki, getdi. Artıq Ramazan sağollaşmaq üzəridir. Artıq əynin geyinir ki, getsin. Biz artıq 24-cü iftar elədik. Yəni, təqribən 5-6 iftarımız qalıb. Kim əvvəldə səhrənkarlıq eləmişsə, sonrası axırda ictihad eləsin, çalışsın. Çalışsın, hətta bu aydan sağlam şəkildə, salamat şəkildə çıxa bilsin. Bu ay islah ayıdır, tövbə ayıdır. Dua eləmək lazımdır, tövbə eləmək lazımdır. İstiğfar Allahdan diləmək lazımdır. Hətta aydan qazancılı çıxasan. Uduzaraq yox, hüsrana düşərək yox. Və bu ay
özündə bir gecə əhatə edib. Gecənin adı Qədir gecəsidir. Allah qatında qədri böyüdür. Və biz o gecələrdən birindəyik. Bu 25-ci gecədir. 24-cü iftar etdi, 25-ci gecəyə keçdik. Bəzi salihlər, sahabələr and içirlər ki, 25-ci gecədir. Bəziləri 21 and içir, bəziləri 27-ci gecəyə. Fərqi yoxdur, axır 10 gündən birindədir. Və təklərin birindədir. Əzəmətli bir məsələdir. Cəbrail aleyhissalam inir o gecə. Mələklər hamısı inir. Mələklər hamısı inir, Cəbrail gedir. Allahın əmri ilə və Allahın izni ilə. Və o gecə salamatlıq olur. Həmçinin ay paylaşmaq ayıdır, bölüşmə ayıdır. Görsən, yemeği bölüşürsən. Nə qədər yerlərə iftar paylanır. Başqa aylarda belə şey yoxdur. Yəni, belə şəkildə, belə surətdə, belə həcimdə, belə canfəşanlıqla yoxdur başqa ayda. Bu görsənir. Bəzilərdir ki, bərəkət harada deyə Ramazan ayında bərəkət necə olur? Təbii ki, sən əgər müsəlmanların içində deyilsənsə, meçiddə deyilsənsə, bu xeyirdə iştirak eləmirsənsə, təbii ki, sən görməyəcəksən bu bərəkəti. Amma kim ki görür, vallahi nə qədər alilər sevinir. Yemək pişirmirlər. Məsələn, nə qədər qadınlar sevinir ki, iftarlar gəlir evə, pişirmir yemək. Quran oxuyur ona məsələn. Sən səbəb olursan da, o Quran oxuyur. Yemək pişirmir, yemək göndərəcəklər iftar, Quran oxuyur. Səbəbkar sənsə, sən o şəriksən orada əcrə mükafata. Onun da mükafatı neyəsin azalmır. Oruç tutan yedizdirirsən, bu ayrı bir mükafat. Yəni, mövsümdür. Nə qədər istəyirsən ki, qapar. Ramazan sanki Allah Taala bir xəzinə açıb, deyib, kim haçan istəyir, gəlsin aparsın. Bir xəzinədir, içi dolu qızıl. Deyib, kim haçan istəyir, fərqi yoxdur. Gəlsin, götürsün, aparsın. Sən də gəlmirsən, təsəvvür elə. Təbii ki, qızıla gedər yalnız. Yəni, qızıla hamı gedəcək, götürəcək. Doymaz. Amma gəlsən, məsələn, bəzən Quran oxu deyir, bazarına oxumaq, oxuya bilməm. Yoxsa örgən, Ramazan ayı fürsətdir örgənməyə. Aydındır. Və ya və s. və elə axır şeylər hansı ki, hiss edirsən onu, bərəkətini hiss edirsən. Bu ay mübarəkdir, bu ay bərəkətlidir, bu ay xeyirlərlə doludur, bu ay Peyğəmbər s.ə.v-in xüsusən sonuncu 10 günündə hər şeyi tərk eləyib, məsciddə çəkildiyi aydır, başqa vaxt eləməyib. Peyğəmbər s.ə.v Ramazan axırıncı 10 günü girəndə hər şeyi tərk eləyərdi. Həyat yoldaşları tərk eləyərdi, dünya işlərini tərk eləyərdi. Məsciddə oturardı. Quran oxuyardı və Cəbrail gələrdi ondan, Quranı oxuyardılar bir-birlərinə. Təbii ki, Peyğəmbər s.ə.v oxuyardı Cəbrailə, o da qulaq asardı, səhv olsa düzəldərdi. Məllim idi Cəbrail əleyhissalam, Peyğəmbər s.ə.v məllimi idi. Cəbrail da Allah da Cəbrailin məllimi idi. Belə, yəni sənəd belədir. Elmin sənədi bizdə belədir. Sahabələr Allah Rasuluna, Allah Rasul Cəbraildən, Cəbrail də Allahdan. Öyrədirdi Quran. Səhv oxuyanda deyirdi. Məsələn, Allah təala buyurur ki, "Lə tuharrik bihi lisanək." Bitəcələ biz. Peyğəmbər s.ə.v tez-tez oxuyurdu ki, Quran birdən yadından çıxar, tələsirdi. Allah deyir ki, onu tez əzbərləmək üçün tez-tez dodağını tərpətmə. İnnə aleynə cəməhu və Quran. Onu cəm eləmək, o Quran halına salmaq bizlidir. Sümmə innə aleynə də yəni. Onu yaymaq da bizlidir. Sən narahat olma. Aydındır. Bu Peyğəmbər s.ə.v hər Ramazanda Cəbraillə tədris edirdi. Axırıncı ildə iki dəfə Quran oxudu. Budur, Quran budur, dedi və indiki əlimizdə iki cildin arasında olan, vərəqlərdə olan Allahın kəlamları, bax, Quran odur. O da bu ayda nazil olub. Bu ayın bərəkətidir. Allah seçməyib başqa aylarda. Bilirsiniz, Ramazan haram ay deyil. Ramazan adi aydır. Amma Quran Ramazan ayında nazil. Həcc ayında yox. Ramazan üstün aydır.
və içində bir dənə gecə var. O gecə də əzəmətlidir. Yəni o gecə elə əzəmətlidir ki, layiqdir o gecə üçün ilin hər günü durasan. Necə İbn Kəsir deyir. Allah deyir ki, Qədir gecəsi barədə o qədər Allah və Rasulü o qədər xeyir danışıb ki, Allah onu deseydi ki, ilin içində 360 gün içində bir dənə gün var, Qədir gecəsi dəyərdi o hər gün durasan ki, o günə düşəsən. O gecəni götürəsən. Dəyərdi. Təsəvvür ki, Allahın rəhmətinə bax bizə. Axır 10 gün. 10 gündə dedi ki, axır 3 günü, axır tək günü. O tək gün də deyəcək də. Gördüm, mübahisə edir sahabilər demədi. Peyğəmbər çıxır desin ki, hansı gündür. Gördük ki, çox mübahisə edirlər, ümmət deyəcəm, mübahisədə qalacaqlar. Demədi. Tərk elədi. Həmçinin tərk elədi ki, əməli tərk edəcək. Biz bilsək ki, məsələn 27-ci gecədir, hamı 27-ci gecəyə hazırlaşacaq. Məsələn, bəzi ölkələrdə elədir. Məsələn, xüsusən Məkkə, Mədinəyə fikir versən, 27-ci gecə Ramazan ayı Kəbə Allah belə misli olmur. 10 milyon adam olur bir anda. Onlar yəni gör necə əzəmətli. Və Peyğəmbər sallallahu dəvəti qardaşlar, mən hərdən 14 əsrdir kişinin dəvəti gedir. 14 əsr. Və insanlar dəstə-dəstə gəlirlər. Həcdə, ümrədə, böyük İslam izhar olunan yerlərdə bir dənə belə durub baxırsan, deyirsən, bu bir dənə kişinin dəvətidir. 14 əsrdir belə deməz. Yer üzərindən dünya malını xərcləyib, hələ o qədər dəvət yığan adam olmuyor. O isə heç nə xərcləmədi. Nəyi vardı ki, öyle xərcləsin? Subhanallah, dəvətinə bax. Mübarəkdir. Yəni, bizim dinimiz bərəkətlidir, mübarəkdir. Və Ramazan onun içində də mübarəklərdən. Ən mübarəkdir. Artıq bu ay gedir, qardaşlar. Az qalıb Quranı saxlayan qursar bitir. Xeyir əməl eləmək istəyən elə, demə, sabah. Sabah bilirsin, Ramazan çıxdı. Buna dəlil, qardaşlar. Öz həyatımızdan. Hərdən Ramazan ayı daxil olmamışdan bir 3-4 gün zad belə qalmış, zəng gəlir bizə. Salam aleyküm, aleyküm. Qardaş, Ramazandan, yəni keçən Ramazandan 10 gün qəzam qalıb. Ramazan da girmənə 5 gün qalıb. Neyniyə bilərəm? Yəni, mən nə cavab verim ki sənə? Yəni, neyniyə bilərsən? Yəni, mən sənə 10 günümü, 5 günümüzü sıxışdırmışım. Yəni, neyniyə bilərəm? Mən neyniyə bilərəm? Mən neyniyə bilərəm? 5 gün tut, yaxşı, 4 gün tut, Ramazana birləşdim, hə? Ramazana başqa ay birləşdirmək olmaz. Yəni, ara verəsən. Aydın Şabanı tutasan. Çünki Ramazana bir gün qalmışsa da ara verəsən, birləşdirməyəsən Ramazana. Yəni, bir il ərzində belə səhlənkarlıq olubsun. 5-6 gün qalıb, sabah desən, nəsinə? Ona görə elə indi. Sabah yox, elə indi. Aydın, bax, elə bunlar tövsiyə edim, qardaşlar. Allah razı olsun. Allah yenə süfrəmizi bol eləsin. Allah hamımıza razı olsun. Allah hamımızdan razı olsun. Şeyxdən də razı olsun. Allah qardaşlarımıza da razı olsun. Dəvətə görə də çox sağ olun. Minnətdarlıq var sizə. Təşəkkür var. Allah razı olsun.